Dostlar, Azərbaycan üçün yeni era başlayıb. Qarabağ günü-gündən inkişaf edir və sakinlər dayanmadan Qarabağa köçürülür. İndi hazırda növbəti köç kərvanı ilə bağlı xəbəri diqqətinizə çatdırırıq. Füzuliyə daha 39 ailə yola salınıb. Hazırda görüntüləri izləyəcək. Belə ki, işğaldan azad edilən ərazilərə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir və bugün növbəti köç kərvanı Füzuli şəhərinə yola düşüb. Bu dəfə 39 ailə, 150 nəfər köçürülüb. Xatırladaq ki, indiyədək Füzuli şəhərinə 744 ailənin, yəni 2839 nəfərin daimi məskunlaşması təmin edilib. Qobu Park 3 ərazisindən yola düşən Füzuli sakinləri sevinclərini əməkdaşlarımızla bölüşüb. Rayondan çıxanda mənim 44 yaşım vardı, indi 75 yaşım var. Mənim üçün bu günləri ən əziz və xoş bir gündür. Allah qazilərimizin canı sağ eləsin, şəhidlərimizə Allah rəhmət eləsin ki, bizə bu günü bəxş elədilər. Allah qazilərimizə can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. Prezidentimizə də uzun ömrü, can sağlığı arzulayam. Həmişə o elə bil ki, Azərbaycan xalqının o yüksəklərə qaldı, bayrağımız yüksəklərə qaldı. Heç vaxt Azərbaycan bayrağı yenməsin, həmişə o çirəkli bayrağımız yüksəklərdə olsun. Çox həyəcanlıyam. Yəni, o Füzuliyə olan sevgimiz, Füzuliyə olan bağlılığımız həmişə içimizdə olub. Amma şükür Allaha ki, hər şey yaxşıdır. Torpaqlarımızı azad eləmişik. Yenidən şəhərimizi qururuq. Bəli, şükür bu günə böyük həyəcanlı, böyük sevincli xəbərdir və böyük qayıdışdır həqiqətən də. Qarabağ torpağının üstü də qızıldı, altı da qızıldı, özəlliklə elə Füzuli torpağının da. Düşünürəm ki, vaxtıkən məcburi köçkünlər torpaq üçün o qədər susuyublar ki, Qarabağ üçün şükür qovuşdurana, yəni yenidən o torpağa qovuşmaq, yenidən orada yaratmaq, qurmaq nəsib olub və bu dəfə əbədiyyən belə olacaq. Bəli, reallıq budur. Reallıq odur ki, biz Qarabağa qayıdırıq. Ailələrimiz, övladlarımız, atalarımız, analarımız, sağ qalan baba-nənələrimiz bugün Qarabağa qayıdırlar. Bugün bizim bayrağımız Xankəndidə dalğalanır. Bugün Azərbaycanın ərazi bütövlüyü tam bərpa olunub. Konstitusiyon suverenliyimiz təmin olunub. Bəli, bütün bunların hamısı hərbi uğur olmaqla yanaşı, həm də siyasi strateji qələbədir. Uzaq görən siyasətin nəticəsidir.